9-cu sinif üzrə buraxılış imtahanlarının ilk mərhələsinin nəticələri bir aydan sonra həmin şagirdin şəxsi səhifəsinə yerləşdiriləcək. Burada hətta ekspertlərin rəyləri olacaq. Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Abbasadə bildirib ki, yeni qaydalar əsasən imtahan nəticələri attestatlarda yalnız balla yazılacaq. İmtahanda hansı qiymət almasından asılı olmayaraq şagird attestat alacaq. Məktəblərdə dərslər bitəndən sonra buraxılış imtahanının ikinci mərhələsi keçiriləcək. İyun ayında 15-də tədris ili bitir və yenə də 4 istiqamət üzrə ikinci mərhələnin imtahanları olacaq. İkinci mərhələnin imtahanları bilirsiniz ki, qapalı testlər olacaqdır və onların nəticələri dərhal yoxlanılıb 3 gün, 4 gün ərzində ictimaiyyətə təqdim olunacaqdır. İkinci mərhələ başlamışdan əvvəl bizdə təxminən may ayın əvvəlindən birinci mərhələnin nəticələri elan olunacaqdır. Hər bir uşaq üçün öz demək səhifəsində onun yazı işi yerləşdiriləcəkdir ki, markerlərin də qiymətləri görünsün və uşağın immuni balı necə formalaşıbdır, hamı bundan tanış ola biləcəkdir.